Maşın sürəndə, avtomobil sükan arxası olduğunda olanda niyə düz baxmırsan, sağa sola tez-tez baxırsan? Mən? Hə. Heç vaxt baxmıram ki. O gün məni harada gördün yolun kənarında? Sən burada çıxırdın, orada gördünsən. Yıxılarsan gözlə. Mən ora bura baxanlardan deyiləm. Söz haraqdın, mən nə deyirəm? Zaten mən baxsaydım, aha, mən tək qalmazdım. Ha, başın aşağı. Ha? Ay sağ ol. Əksinə hava belə deyir ki, ay qız bu güzgülərdə bığıydı, onlarda bax, elə deyir düz baxırsan gedirsən. Ona görə olar. Bu zaman şimdi mənimə verəcəm o sual, amma sizə verim. Vaxtı ilə toylarda ən çox torba ilə pul yığan müğənni kim olmuşdu? Vallahi, sən açıq sözlüsən, deyərsən. Bilmirəm axı, yəni mən... Ən qışa pul yığanlarda pul olur. Sən demişsin, mən deyim. Cavanşir olar da, yəni Cavanşir idi, Nüşabə olub. Nüşabə, sonra? O birşeyleri tanımıyorum. Tanıyarsan, deyip birbirinin adlarını. Valla böyle bir. Ha, o vaxtlar geçen. Rəhmətli Rəmiş müəllim də. Maşının bagajı. Ha, onun. Avtomobil İsrafilov. Ha, onlar heç də olar. Orada dedə də hamısını deyir. Zaur Zayev. Gözümlə görməmiş ama ona göre deyəm. Yaxşı indilərdən de görək. İndi elə hamısı. İndi qəşəng elə, indi super deyir. Əladır, ha, indi əla. Onda yazı biz əziyyət çəkirdik. 3 gün toy, 2 gün toy, canlı, fonoqram nə idi? Gündüz 12-dən gecə 12 səhərə qədər toy olur deyə. Gəl oxu görüm necə oxuyursan. Görkəmli ustad sənətkar Habil Əliyev. İfa eləyəndə elə gözəl ifa eləyirmiş ki, hətta xanımlar boğazından o sepi gətirib çıxardıb kamansasının asılmış. İndi oxumağa nə var ki? Belə şeylər də olur. İndi elə şey edən var. Valla, hələ gedirsən toyda canlı oxuyuram, toyyəsi gəldirsən, alam Əzra xanım, mahnılar oxu.